adınla mən gurur duydum, mənim sınmaz vüqarımsan Azərbaycan, ana yurdum, əziz doğma diyarımsan. Adınla mən gurur duydum, mənim sınmaz vüqarımsan. Xalqımız hər il bu günü təntənə ilə qeyd edir. 1918-ci il mayın 28-də İstiqlal bəyannaməsində Azərbaycanın müstəqil dövlət olduğu qeyd edilirdi. Azərbaycan Xalq Cumhuriyyətinin təşəkkül tapmasında və fəaliyyət göstərməsində Cumhuriyyətə rəhbərlik etmiş şəxslərin Əli Mərdan bəy Topçubaşov, Məmməd Əmin Rəsulzadə, Fətəli xan Xoyskinin, Əli Ağa Şıxlınski və başqalarının böyük xidmətləri olub. Azərbaycan Xalq Cumhuriyyətinin ilk hökumət başçısı Fətəli xan Xoyski 1918-ci il mayın 30-da teleqrafla bütün dünya ölkələrinə Azərbaycanın müstəqil olması xəbərini elan etdi. 1918-ci il iyunun 26-sında Azərbaycanın milli ordusu yarandı. Azərbaycan dili dövlət dili elan edildi. Üç rəngli bayrağımız yarandı. Azərbaycan Xalq Cumhuriyyəti cəmi 23 il. 2 yaş çatırlanmış, başı iklən hücumuna məruz qalmışdı. Başı iklə tərəfindən dərilməsinə baxmışlar. İstiqlal İlyasının mədi və 1997-ci ilə Sovet İmperiyasının dağılması dövrünü. Azərbaycan ilə öz müstəqilliyi. Müstəqil Azərbaycan dövlətinin qurucusu kimi dövlətçiliyimizin əsasını Heydər Əliyev yaradıb. Bütün mənalı həyatını öz xalqına bəxş edən ulu öndərin qurucusu olduğu müstəqil Azərbaycan getdikcə daha da inkişaf edərək qurucusunun adına əbədi yaşayacaq. Aldım aldım qucağımda oğlu sellər çalmasa da həsrət çəkdim sən işgal, səmanızın mazər ayıcam. Ya demlilər damla damla, al qanlı soru sən. Kimlər sən ümrəz dikmədi? Torpağına Azərbaycan. Bayrağını indirdilər, ancaq özün əyilmədin. Alqış, bu günə ucalan bayrağına Azərbaycan.